нас единая позиция о необходимости срочного прекращения. Rusiya Qərblə ünsiyyət qapısını bağlamır. İTV-nin Moskva müxbiri xəbər verir ki, bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bildirib. Biz Qərblə ünsiyyət qapısını bağlamırıq. Bunun üçün BMT var. Amma BMT-dən daimi ittihamlar və yalan bəyanatlar üçün istifadə edilməməlidir. Biz maraqlar balansını axtarmalıyıq, deyə Rusiya Xarici İşlər Naziri vurğulayıb. Zvyeşenay pozisiya, kotoru все страны Sovet Sotrudnichestva Arabskiy gozarstvo